Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan Siliv Livan vətəndaşı Maral Nacaryan-ın geri qaytarıldığını təsdiqləyib. Bu barədə riayladə ətraflı Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva məlumat verib. Livanın Burc Hammud ərazisində anadan olan Maral Nacaryan həm Ermənistan, həm də Livan vətəndaşlığına malikdir. Keçmiş münaqişə bölgəsində Azərbaycanın hüquq mühafizə orqanları tərəfindən birgə yaşadığı erməni əsilli livan vətəndaşı ilə birlikdə saxlanılıb. O, Azərbaycan ərazisinə qanunsuz daxil olması və Azərbaycan qanunvericiliyini pozan digər hərəkətlərə yol verməsi barədə ifadələr vermişdir. Azərbaycan tərəfinin nümayiş etdirdiyi humanizm nəticəsində Maral Nacaryan bu ilin 10 mart tarixində azad edilib. Qeyd etmək istərdim ki, O, Şəhsen Ermənistan'a deyil, Livan'a qayıtmağa üstünlük verib. Rusiya tərəfi ilə aparılan müzakirələr nəticəsində Livan vətəndaşı olduğu üçün onun Rusiya ərazisindən göndərilməsi mümkün olmayıb. Bu səbəbdən Maral Nacaryan Türkiyə üzərindən Livan'a geri göndərilib. Ümumiyyətlə bildirmək istərdi ki, hazırda Azərbaycanda saxlanılan erməni əsirli qadın yoxdur. Vətən müharibəsi zamanı saxlanılan 5 qadın, əksəriyyəti hətta hərbi əməliyyatlar davam edən zamanı sərbəst buraxılıb.